Salam, əziz dostlar və dəyərli izləyicilər. İngilis dilində film izləmək istəyirsinizsə, sizə məsləhət edə biləcəyim sadəcə iki ən möhtəşəm sayt var. Bu saytlar vasitəsilə siz ingilis dilində filmləri pulsuz şəkildə, heç bir ödəniş etmədən izləyib rahat şəkildə dilinizi inkişaf etdirə bilərsiniz, dinləmə bacarığınızı həmçinin. Deməli, bu filmlər əslində Netflix-dən və yaxud da digər müəyyən sosial platformalardan götürülmüş filmlərdir, hansı istifadə edib yararlana bilərsiniz. Bunu belə niyə görə paylaşıram? Çünki saytların özlərini göstərəndə bəzi hallarda YouTube müəyyən qədər onu məhdudlaşdırır videonu. Ona görə bir müddət sonra isə artıq bloklamağa doğru gedir və o səbəbdən də belə çəkdim. Və saytlardan ən maraqlısı mənim üçün ikinci saytdır, amma hər iki saytda möhtəşəmdir. Çox sağ olun.